Bugün Xankəndi şəhərinin və ətraf ərazilər üçün mühüm strateji əhəmiyyətə malik Kərkicahan qəsəbəsinin Ermənistan silahlı qüvvələri tərəfindən işğalından 28 il ötür. Dağlıq Qarabağın mərkəzi şəhəri olan Xankəndinin əhalisinə qarşı etnik təmizləmə əslində 1989-cu ildən başlanıb. Burada yaşayan, işləyən azərbaycanlılar təqib edilib, zorla ev eşiyindən qovulub. 1991-ci il dekabrın 26-sından etibarən isə etnik təmizləmə və işğal xüsusi amansızlıqla həyata keçirməyə başlayıb və dekabrın 28-sində Kərkicahan qəsəbəsində işğalı Xankəndi və ətraf ərazilərin ermənilər tərəfindən işğalı başa çatdırılıb. Həmin vaxtdan şəhər tamamilə separatçıların və Ermənistandan gəlmiş silahlıların əlinə keçib. Kərkicahan və ətraf ərazilər uğrunda gedən döyüşlərdə 34 nəfər şəhid olub, 150 nəfər müxtəlif dərəcəli xəsarətlər alıb. Şəhid olanlardan 3 nəfəri qadın, ikisi isə az yaşlı olub. Xankəndinin işğalının ilk dönümü ilə əlaqədar Dağlıq Qarabağın Azərbaycanlı icması İctimai Birliyi Şəhidlər Xiyabanını ziyarət edib.